Mən Abbas Osuzdan Ağamalı olur. Azərbaycan Dövlət Agrar Universitetinin professoruyam. Heyvandarlıq İnstitutunun rəhbərinin təklifi ilə bu günləri Heyvandarlıq Elmi Təhqiqat İnstitutunun yardımcısı təsərrüfatında iştirak edirik. Mən baxıram ki, burada bir çox cinslər var. O cümlədən Holstein cinsi, Aberdangut cinsi, Şivis cinsi. Bu cinslər ümumiyyətlə Azərbaycan şəraitinə 53-cü illərdə gəlmişdir. Amma ondan öncə, məsələn, 1890-cı illərdə Şivis cinsi Azərbaycana gətirilmiş, yaxşı da nəticə almış və Azərbaycanda yaranmış Qafqaz qonur cinsi Şivis əsasında yaranmışdır. Şivis cinsi südlük ətli cinsdir. Məsələn, Şivis cinsindən yaranmış məsələn, Rusiyanın özündə Kastroma, Yaroslav cinsi, Lebedin cinsi, bu cinslər yəni Şivis cinsi əsasında yaranmışdır. Ancaq, məsələn, Simmental cinsi özü də Şivis cinsi əsasında yaranmışdır. Şivis cinsi, mən qeyd etmək istəyərdim ki, xarici cinsdən gətirmiş cinslərdə, yəni südlü ətli cinsin ən əsas yaxşı hesab olunur. Nə üçün? Çünki Azərbaycan sürətində birinci dözümlük qabiliyyətinə görə və təbii ekoloji bitkilərdən yaxşı istifadə etmək qabiliyyətinə görə, sonra laktasiya müddətlərinin uzun olması, uzun ömürlük xüsusiyyətləri Şivis cinsində daha üstündür. Amma Holstein cinsində bu cinslər nisbətən az olur və eyni zamanda Holstein cinsi mənfi cəhəti olur ki, Holstein cinsi doğularkən bütün orqanizmi ancaq sökür ki, südə versin, süd olsun. Ona görə cən, dünya maldarında da bu məlum ki, məsələn, Holstein cinsindən ikinci, üçüncü laktasiyadan sonra istifadə etmək mümkün olmur. Amma Şivis cinsindən həm Azərbaycanda, həm dünya maldarında 5-6 laktasiyadan da yuxarı formada ondan istifadə etmək mümkündür. Ona görə mən bir mütəxəssis kimi təklif edərdim ki, Azərbaycana Şivis cinsi gətirsin və Şivis cinsinin üzərində hibridləşmə və çarpazlaşma işə aparsın ki, Azərbaycanda yeni yağlı südlü cinsin yaranması imkanı olsun. Xüsusən zebuqanını qatmaqla biz Azərbaycanda bu tədqiqatı apara bilərik. Mən öz tədqiqatlarımda da aparmışam. Həm qarlar cinsində, qastroma cinsində, abedangut cinsində çox yüksək səviyyədə nəticələr əldə olunmuşdur. Amma təəssüflər olsun ki, sonralar bu işlər dayanmışdır. İndi artıq dünya maldarı sübut edir ki, Almaniyada, Amerikada, Fransada, Kanada, Yeni Zelandiyada cins yaratmaq lazımdır ki, həmin mühitin uyğun cinslərin hesabı yaransın. Bu cinsdir. Bu da, bu deməli, Şivis cinsidir. Yoxsa bunun hansı xüsusiyyətləri var?